Bugün səhər saatlarında Bakı-Sumqayıt yolunda baş verən ağır yol qəzası zamanı ölən tələbələrin meyitləri ailələrinə təhvil verilib. Qafqaz İnfo xəbər verir ki, Respublika Kliniki xəstəxanasının qarşısında dramatik anlar yaşanıb. Səhər övladlarını dərsə yola salan valideynlər az sonra onların cəsədlərini qarşılayıblar. Xəstəxanada çəkiliş aparan Kanal 13-ə həlak olan tələbələrin qrup yoldaşları və yaxınları kameralara danışmaq gücündə olmadıqlarını deyərək şifahi formada məlumat veriblər. Onların dediyinə görə, həmin mikroavtobusun xidmətindən gündəlik olaraq istifadə edirlərmiş və sürücü avtobusu hər zaman sürətlə idarə edirmiş. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev də münasibət bildirib. O deyib ki, uzaq məsafəyə ayaq üstə sərnişin götürmək qadağandır. Biz həmişə vətəndaşlara xəbərdarlıq edirik ki, belə avtomobillərə minməsinlər. Amma onlar bizim xəbərdarlığımıza ciddi yanaşmırlar. Biz sürücüləri də xəbərdar edirik ki, artıq sərnişin götürməyin. Çünki bilirik ki, bu faciə ilə nəticələnəcək. Polis sərnişin daşınması qaydasını pozan sürücülərə qarşı hansı sanksiyaları tətbiq edir? Sualına isə Kamran Əliyev cavab verməkdə çətinlik çəkib. Həmçinin bu arada qəzanın baş verdiyi anları əks etdirən video görüntülər yayımlanıb. Görüntülərdən məlum olur ki, qəzaya düşən qırmızı rəngli Fordun sürücüsü körpün üzərində ötmə əməliyyatı aparır. Lakin yol kənarında dayanmış zil markalı yük maşınına çırpılır. Hadisədən sonra Ford markalı avtobusun sürücüsü Sumqayıt şəhər sakini 1976-cı il təvəllüdlü Hüseynov Namiq Hüseynoğlu və zilin sürücüsü Şəmistanlı Elvin Eldaroğlu saxlanılıb. Hər iki sürücü dindirilir, onların sərxoş olub-olmadığı da araşdırılır. Xatırladaq ki, hadisə nəticəsində 5 nəfər ölüb, 20-dən çox sərnişin xəsarət alıb.